Xəbər verdiyimiz kimi tanınmış Azərbaycanlı müğənni İbrahim Borçalının oğlu Rəhim Həsənov avtomobil qəzasında dünyasını dəyişib. Biqaz xəbər verir ki, Rəhimin anası Zöhrə xanım dəfn mərasimində fəryad edərək hər kəsi gözyaşlarına qərq edib. 20 yaşlı oğlu haqq dünyasına qovuşan ananın ürək yanğısı ilə dediyi "Sən yox, mən ölərdim oğul, sən mənim bu dünyada ən böyük ümidim, dayağım idi Rəhim" sözləri hər kəsi gözyaşlarına qərq edib. Xatırladaq ki, Rəhim iyulun 18-də Marunelinin aşağı Saral kəndində baş verən ağır yol qəzasında dünyasını dəyişib. Allah rəhmət eləsin.